Ermənistan ordusunda növbəti dəfə silahlı insident qeydə alınıb. Bu ölkənin Müdafiə Nazirliyinin verdiyi məlumata əsasən, ordunun 2003-cü il təvəllüdlü əskəri Senik Sakiyan güllə yarası alaraq ağır vəziyyətdə hospitala yerləşdirilib. Hadisə dekabrın 8-i saat 23:50 radələrində ölkənin cənub-şərqində yerləşən hərbi hissələrdən birində baş verib. İlkin məlumatlarda bildirilir ki, erməni əskəri xidməti yoldaşını güllələyib. Yaralının vəziyyətinin kritik olduğu deyilir. Dekabrın 8-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri Kəlbəcər istiqamətində atəşkəsi pozub. Azərbaycan ordusunun mövqelərini heç bir səbəb olmadan atıcı silahlardan intensiv atəşə tutan qarşı tərəfin susdurulması məqsədi ilə adekvat cavab tədbirləri görülüb. Çox güman ki, Ermənistan ordusunun əskəri Senik Sakiyan elə həmin zaman güllə yarası alıb. Ermənistan Müdafiə Nazirliyi isə hadisəni örtbastır etmək məqsədi ilə Senik Sakiyanın əskər yoldaşı tərəfindən güllələndiyi barədə məlumat yayıb.